Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənnə Ayan Babakişiyeva həmkarı Nadir Qafarzadə ilə haqlarında yayılan sevgi söz söhbətinə aydınlıq gətirib. Yeni Sabah az xəbər verir ki, bu barədə ATV Magazin onlarlaya açıqlama verən Ayan aralarında eşk münasibəti olmadığını bildirib. Nadir ilə Ayan eşk yaşayır, amma ifa etdikləri duetlərdə mahnılarda. Vallah bir insan nə görmək istəyirsə onu görür. Biz çox yaxın dostluq həddən artıq. Ailəvi dostluq Nadirin həyat yoldaşı Sevinç xanımla da yaxınam.